Gürcüstanda soydaşlarımızın kampak yaşadıkları Qardabani rayonunda fəaliyyət göstərən Biz Uşaq Teatrının kollektivini səhnələşdirdiyi növbəti tamaşanın premyerası keçirilib. Abdullah Şaiqın Çoban piyesinin motivləri əsasında hazırlanan eyni adlı tamaşada teatrın balaca aktyor və aktrisaları məharətlə çıxış ediblər. Bəs sən bunu bilmirdin? Yox, bilməyirdim. Ancaq indi bildim. Bundan sonra ayıb olarım. Biz Uşaq Teatrı 2021-ci ildə Gürcüstanda Azərbaycanlılar tərəfindən qurulmuş ilk müstəqil Uşaq Teatrıdır. 2021-ci ildə elə həmin ili Gürcüstan Mədəniyyət Nazirinin elan etdiyi konkursun qalibi oldu Biz Uşaq Teatrı, ikinci yerin qalibi oldu və Səhnədən İnteqrasiya adlı layihəmizə Gürcüstan Mədəniyyət Nazirliyi dəstək oldu. Məhz bu dəstək nəticəsində biz demək olar ki, tamaşamızı bütün bölgələrdə, Azərbaycanlılar yaşayan bölgələrdə göstərdik və ondan sonra təbii ki, yeni tamaşalar üzərində çalışmağa başladıq və yeni tamaşalar hazırladıq, tamaşaçılarımıza göstərdik və bugün Abdullah Şaiqin Çoban tamaşasını göstəririk. Sevindirici hal odur ki, biz afişi paylaşdığımız zaman cəmi bir saat ərzində bütün biletlərimiz satıldı. Teatr tərəfindən səhnələşdirilən tamaşalarda əsas məqsəd günümüzün reallığı olan bəzi hadisələri orijinallığı ilə diqqətə çatdırmaqdır. Tamaşada həmin dövrdə mövcud olan bir sıra problemlər uşaqların dili ilə təqdim edilir. Bizdən almalardan yersən, ha! Səndən gözümsüz. Bu tamaşada çoban rolunu canlandırırdım. Ən azı 4 ildir mən belə-belə tamaşalarda oynayıram. Mən bu tamaşada rəqqası olaraq işləmişəm. Burada biz canlandırırıq ki, oxumaq lazımdır və heç bir insana yalan demək lazımdır. Aslan! Ay Aslan! Bəlxan, get dursuna yemək ver. Baş. Qeyd edək ki, Gürcüstanda yeganə Azərbaycan dilli uşaq teatrı olan Biz Uşaq Teatrının kollektivi bugünədək Azərbaycanlı yazıçılarla yanaşı, həm də Gürcü yazarların əsərləri əsasında səhnəciklər hazırlayaraq tamaşaçılar qarşısına çıxıb.